Aprelin 25-i gecə saat 2-3 radələrində Vətən Müharibəsi qazisinin Nəsimi Dadaşlının yarım tikili mülkü naməlum şəxslər tərəfindən qanunsuz şəkildə sökülüb. 102 xidmətinə xəbər eləmişik, şikayət eləmişik, 102 xidməti polis araşdırır və bu yerdə də mən Daxili İşlər Naziri Cənab Vilayət Eyvazova, Cənab Generala müraciət edirəm ki, bir vətəndaş kimi, bir Qarabağəlli kimi, qazi kimi xahiş edirəm bu məsələyə ciddi münasibət olunsun, tapşırıq verilsin, bizə dəstək olsun. Qazının evini sökmək birbaşa düşmən mövqeyidir. Bələdiyyənin razılığıdır, kadastırdır. Yer quruluşu çıxıb planlıdır. İcra hakimiyyəti, icra başçısının icazəsidir. Tikintiyə, burada da yazılır. Qazilər cəmiyyətlərinin sədrləri, hani qazilər təşkilatlar, o qazi təşkilatları? Veteranlar təşkilatları, haradasınız? Bax, sizə müraciət edirəm. Sabahları mənim sağlığımda gəlin mənə dəstək olun da. Sabahları mən artıq intihar həddinə çatanda onu içmişəm. Bu mənim mövqeyimdir. Mən fikrimi, mövqeyimi bildirmişəm. Buradan öldü var, bu mövqeydən mən buraxmaram, buraya çıxmaram. Qazinin döyüş yoldaşları da ona dəstək verirlər. Deyirlər ki, bu iş həll olunana kimi əllərindən gələni edəcəklər. Qalib gələn əskəri gətirib burada beləcək 10 metr düşün yanda sındırmaq məncə insanlıq deyil. Çünki bu hektarlarla torpaq alıb dövlətə verildi. Bu dövlət 10 metr torpağı bu qaziyə qıymırsa, mən şəxsən öz adımdan deyirəm ki, mən bu qaziliyimi haram edirəm. Mən burada sözüm Ali Başkomandarıdır ki, xahiş edirəm sizdən. Yəni, bu qazi qardaşımızın evini dağdanlar tədbir alsın və nəzərə alsın ki, yəni, qazilərimizi çox incidirlər, yəni baxıb eləmirlər. Yəni, sizdən çox xahiş edirik ki, yəni bunu nəzərə alasın. Ərazi üzrə polis nümayəndəsi gəlib ki, bəs bir nəfər bizə yuxarıdan tapşırıq verib ki, bu tikinti dayandırılsın. Və mən xahiş elədim ona, kimdə o nümayəndə, kim sizə tapşırıq verib. Yəni belə bir qanunda göstəriş olmalıdır ki, qanunu göstəriş olmalı ki, tikinti dayandırılsın. Yoxsa hansısa bir məmur, hansısa bir oligarx kiməsə zəng vuracaq ki, tikinti dayandırılsın. Məqsəd nədir, səbəb nədir? Niyə qazilərə qarşı belə ölkədə tendensiya başlayıb? İşgəncə, mənəvi terror tendensiya başlayıb. Qazilərin beləncində hamısı kasıbçısıdır. Bir dənə imkanlı balası burada yoxdur ki, deyəsiniz ki, bunun imkanı var. Bu yetim 5 daş qoyub da, 5 daşı gəlib sökməyə nə var ki? Gəldin, söktü. Bilirsiniz necədir? Bu konkret içimizdə olan ermənilərdir. Ermənlik dövrüdür, qardaş, bu bizim içimizdə. Müslümanlıq eləyin, türkçülük eləyin də, qardaş, bu nə deməkdir? Gəlib elə söküb çıxıb, yaxşı, biz Allaha and olsun, bilsəydik ki, beləncində bir vəziyyət burada gəlindən sonra yaşanacaq. Biz gəlməzdik şəxsən. Allaha and olsun, geyib şəhid düşərdi, geyib əsir düşərdi, ölərdi. Özümü Şan qalasından atardım aşağı. Hələ heç bir belə 5 saniyədən sonra öləcəm də. Amma beləncə bir vəziyyət gəlib yaşamazdım da. Polis idarəsinə gedirsən, polis idarəsi deyir ki, mənim xəbərim yoxdur. İcra başçısına gedirsən, icra başçısı deyir ki, mənim xəbərim yoxdur. Memarlığa gedirsən, deyir, mənim yoxdur. Bu qonşu burada bu gəlib tikili-tikili, nəyə tikili yapılmıram. Bu qonşu andaman eləyir ki, mənim xəbərim yoxdur. Qardaş, bəs kimin xəbəri var? Polis idarəsi böyürdü. Bir dənə gedim, divarı cızım, sıra gəlir, mənim əlim qolum qandarlayacaqlar ki, mənim divarımı sən cızdın. Zibil atıram, gördüm saat 2-dir, 3-əkdir, 5 dəqiqə ola bilər. Sarı konu idi, bir dənə polis idi, cavan adam. Yani üç dənə belə xətti var, ucuzu var idi. Bir dənə cavan qrajını formadı yanında. Elə mən konu dedim ki, yazıq da zulüm çəkir, tikir, Qarabağa əlildi də yani. Ya da sən ne gidiyor ki, yer getirin dalıca. Yandaki polis deyir, sökün, hamısını deyir, nə var sökün, atın yerə.